Azərbaycanın ümumi vəziyyəti necədir? Ümumi vəziyyət orta. Yəni qiymətlər aşağıdır. Cibinizə uyğun maşın var mı? Yox. Yəni bəzi maşınlar var ki, tələbat var o maşınlara, ondan da qiymətləri yəni yuxarıdır. Hansı maşınlardır onlar? Yəni, məsələn, Mercedes və dizelə üstünlüyü verirlər. Onun qiyməti bağlı. Onların qiyməti bəli. Məsələn, siz hansı qiymətlər arasında maşın axtarırsınız? Haradasa 15 min, 16 min civarında bir qiymət. Amma yəni o qiymət, yəni istədiyim maşını tapa bilmirəm. Yoxdur. Qiymətlə keyfiyyət uyğun gəlmir düşünürsünüz? Bəli. Bəli. Maşın bazarında tezindən gəzirəm, baxıram. Maşınlar bahadır, cibimizə də uyğun deyil. Vəziyyətdə belə də cəmaat da cibinə görə hərəkət eləyir. Cəmaatda da pul yoxdur. Elə baxır, gedir, tamahı da qalır maşında. Belə nə deyim, kimin uyğundur cibinə alır, kiminə uyğun deyil alır. Maşın bazarında da canlanma var, bahalaşdırıblar. İmkansızlar da ala bilmir. Bir rəqəldir.